Xəbər verdiyimiz kimi Azərbaycan Rusiyadakı səfiri Polad Bülbüloğlu sentyabrın 1-də keçiriləcək növbədən kənar parlament seçkiləri barədə danışıb. O Rusiya mətbuatına müsahibəsində bildirib ki, Şuşadan deputat olmaq onun üçün böyük şərəfdir. Şuşalılar məni parlamentdə öz nümayəndəsi seçsələr, onların etimadını doğrultmaq üçün hər şeyi edəcəyəm, deyə diplomat qeyd edib. Bizim media xəbər verir ki, Polad Bülbüloğlu 124 saylı Şuşa Ağdam-Xocavənd seçki dairəsindən namizəd olacaq. Qeyd edək ki, Polad Bülbüloğlu 1945-ci ildə anadan olub. O 1998-2006-cı illərdə Azərbaycanın mədəniyyət naziri olub. 2006-cı ildən Azərbaycanın Rusiyadakı fövqəladə və səlahiyyətli səfiridir.